Son günlər fotosu və kiçik videosu sosial şəbəkələrdə böyük maraqla izlənilən topçu əskər Vüsal Şahkərimov hər birimizdə qürur hissləri doğurur. Xaçmaz rayonundan olan əskərin ailəsindən bölgə müxbirimiz görüşüb bu igid əskəri böyüdüb boşa çatdıran valideynlərinin təəssüratlarını öyrədib. Birlikdə izləyək. Hər zaman vətənpərvərliyi, məğrurluğu ilə seçilən Vüsal İslamoğlu Şahkərimov 2001-ci ilin iyulun 29-unda Xaçmaz rayonunun Qusarçay kəndində anadan olub. Hərbi xidmətə də elə doğum günündə yola düşüb. Atası İslam Şahkərimov Vüsalın lap uşaqlıqdan zəhmətsevər, bacarıqlı bir gənc olduğunu deyir. Bu kənd yerində yaşamışıq, həmişə bağlarda işləyəndə mənə kömək eləyib. Həmişə açan işə gitmişəm, kömək olub yanımda. Bunu da ki, belə, sonra da yaşı çatdı. Əskərliyə getdi. Əskərlikdən də ki, xoş sözləri gəlir. Bundan fəxr edirəm. Vüsal bir ildən çoxdur ki, hərbi xidmətdədir. Son günlər sosial şəbəkələrdə onun şəklini izləyən ailə üzvləri onunla fəxr etdiklərini bildirirlər. Topla düşmən üzərinə ot saçan, sonra da məğrur bir görkəm alan Vüsalın simasında ordumuzun əzimkarlığı hər kəsdə qürur hissi yaradır, yaxınlaşmaqda olan qələbəyə inamı daha da artırır. Televizora baxırdım ki, Ali Baş Komandan nəsə bir tezi xəbər verərdi, ona baxırdı. Birdən göstərdilər Vüsalı, kanalda gördüm ki, Vüsalı göstərirlər. Məhtəq qaldım, dedim, ay Allah, bu Vüsaldır görəsən, bizim şey, gidib atasını durğuzmuşam ki, bəs dur, Vüsalı göstərirlər televizorda. İnanın ki, necə sevindik, Allah gözümün yaşını saxlaya bilmirdim sevindiyimdən. Vüsalın kiçik bacısı Fidan da sevinc hisslərini bölüşür. Bağda yetişən meyvələrdən qardaşı üçün sovqat toplayan balaca Fidan ordumuzun zəfər xəbərini səbirsizliklə gözləyir. Mən qardaşımla qürur deyirəm ki, o əskərlikdədir və o vətənini qoruyur. İnşallah müharibə də tezliklə qutarar və qardaşım da əskərlikdən sağ-salamat gələr. Bütün əskərlər də inşallah əskərlikdən sağ-salamat gələrlər. Vüsalın xoş xəbərlərini eşidən kənd sakinləri Şahkərimovları ailəsi ilə sevinclərini bölüşür, igid əskərin valideynlərini təbrik edirlər. Xalqımız sənə güvənir, Azərbaycan əskəri. Torpaqlarımız gündən günə işğaldan azad olduqca, qələbədən qələbəyə adladıqca böyük zəfər gününə daha da yaxınlaşırıq.